Hər vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşlərə Şağan Olimpiya İdman kompleksindən sizləri salamlayırıq. U16 liqasında mən deyərdim ki, günün maraqlı. Eyni zamanda prinsipal qarşılaşmalarından biri Zirə Səbail görüşünü sizlərə təqdim edirik. Qeyd edim ki, bu oyun sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərxan Hacıyevə öz minnətdarlığımızı bildiririk. Hakimləri sizin diqqətinizə çatdırıram. Baş hakim təcrübəli Nəriman Ağayevdir. Onun köməkçiləri Samir Musayev və Hüseyin İmanovdur. Onlara da hər iki komandaya bu görüşdə uğurlar arzu edirik. Beləliklə start fiti səsləndirilir. Qonaq komandanın heyətini sizə təqdim edirəm. Səbahildə qapıda 1. Hüseyin Heybətli, eyni zamanda komandanın kapitanıdır. 2. Mirzəbəy Abdullayev. 4. Hüseyin Abdullayev. 8. İlkin Hacıyev. 9. İsmail Əhmədov. 13. Əli Quliyev. 14. Mehman Xanlarov. 16. Bəşir Əhmədov. 20. Aydın Xəlilov. 22. Nicat Kərimov. 23. Nihat Abbasov. Baş məşqçi Elnur Abdullayevdir. Zirən heyəti. Qeyd edim ki, Xəqan Şükürov zədə səbəbindən bugünkü oyunda iştirak edə bilmir. Allahdan Xəqan Şükürova şəfa diləyirik. Zirən heyəti belədir. Qapıda 1. Murad Muradov. 4. Kapitan Fərid Cabbarlı. 2. Sərxan Məmmədbəyov. 5. Murad Qurbanov. 7. Fuad Həziyev. 8. Musa Mustafayev. 9. Əhləman Süleymanzadə. 10. Hüseyin Vəlizadə. 11. Emil Usubov. 18. İmran Süleymanzadə. 16. Ayman Qəhrəmanov. Baş məşqçi Seymur Şəbiyevdir. Səbail hücum qurmağa çalışırdı. Cəz Kərimov 2 rəqibin əhatəsindən bəli keçdi, ötürməsi, amma cərmə zərbəsindən Səbail topu oyuna daxil edəcək. Nihat Abbasov topun gerisinin hakim Nəriman Ağayev işarəsini bir içəriyə doğru ötürmə, bir qədər qarşılıq yaranmışdı. İlkin Səbail hücumu davam edir, qapıya zərbə. Mirzəbəyin zərbəsi idi, dərhalda zirəllər topu oyuna daxil idi. Rəliyə Hüseyin istiqamətini ötürmək izləyirik. Hüseyin Heybətli qüvvətli zərbə ilə topu irəli vurur. Səbail topu uzaqlaşdırmağa çalışır. İlkin İmran Süleymanzadə sağdan içəriyə baxdı, ötürməsi. Səbail futbolçuları topu uzaqlaşdırır. Əks hücum imkanı yox, alınmır. Sol cinahdan qonaq komanda hücum qurmağa çalışır. İsmail hələ ki bəlindi outdan. Top oyuna daxil edilir. Dedim ki, turnir cədvəlinə Neftçi başçılıq edir 48 xalla. Bugün də artıq Tovul Stron üzərində qələbə qazanır. Xallarının sayını 51-ə çatdırıb. Hüseyin Vəlizadə. Hüseyin içəriyə ötürməz. Zərbə alınır. Top kin edərək oyuna və daha bir zərbə. Qapçı topu yerə keçirir, amma İlkin Hacıyev rahat qapıya zərbə vurulmasına imkan vermir, amma Hüseyin Heybətli yerdə qalır. Ümidək ki, səhətində ciddi problem olmaz. Görünür hələ də Hüseyin Heybətli özünü yaxşı hiss etmir. Üçüncüdən zərbə ilə Səbail futbolçuları top oyuna daxil edəcək. Nihat Abbasov, komandanın 23 nömrəli oyuncusu hakimdən işarə gəldi.
İçeriye doğru ötürme kapıya zərbə ve gol. Səvail hesabı açır. Mirza Bey Abdullayev çaşdırıcı zərbə indirir bir anlıq. Mənə deyilə gəldi ki qapıcı bu topu asanlıqla tutacaq ama top kapıya daxil olur. Nihan Abbasovun məhsuldar ötürməsini izləyirik. Yaxın küncə ünvanlanmışdı və qapıcı bu zərbəni bəlkə də gözləmirdi. Zirəlilər standart vəziyyətdən topu oyuna daxil edəcək. İçəriyə ötürmə. Emil Subov qarşıqı yanıb zərbə vurmağa imkan axtarırlar amma yenidən Hüseyin Heybətli yerdə qalır az öncə də. Bizə də almışdın Hüseyin Heybətli ayağa qalxaraq oyunu davam etdirir. İsmail Əhmədov. Sərxan irəli göndərir topu. Ara ötürməsi Emin Usubov istiqamətində iti bucağı altından qapıya. Zərbə top qapının yanından. Kapitan Fərid Cabbarlı standart vəziyyətdən topu oyuna daxil edəcək. Birbaşa qapı istiqamətinə zərbə. Hakim komandaları fasiləyə göndərir. Təxminən 12-14 dəqiqəlik fasiləyə ayrılırıq. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Şağan Olimpiya İdman Kompleksində U16 Ligası Zirə Səbail görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədən sonra qonaq komandanın 1-0 üstünlüyü. Davam edir, görüşdə vurulan yeganə qolun müəllifi Mirzəbəy Abdullayevdir. İndirək ki, ikinci hissə daha maraqlı məcrada keçəcək. Qapıcı Hüseyin Heybətli bir qədər topu özünə irə atdı, oyuna daxil etdi. Ayman turnir cədvəl haqqında sizə məlumat verim. Neftçi ilk pillələrdə 48 xalı var idi. Tovuz səfərindən 3 xalla qayıdıb 2-0 hesabı ilə qələbə qazanaraq xalların sayını 51-ə çatdırıb. İmran Süleymanzadə ötürmə Hüseyin istiqamətinə qapıya zərbə və hesab bərabərləşir. 1-1 sonradan meydançaya daxil oldu Əbdülhəsən Məmmədov. Topu qapıdan keçirir. Səhv etmirəmsə Hüseyin Vəlizadə idi məhsullar ötürməni verən oyuncu. Qolun təkrarı bizə bir daha təqdim olunur. Gözəl qurulmuş. Hücum da oyundan kənar vəziyyətdə yox idi hesab. Bərabərləşir 1-1. Bundan sonraki dəqiqələrdə bizi daha maraqlı görüş gözləyəcək. Çünki Zirə də qələbə qazanmağa çalışacaq və Səbail də yenidən üstünlüyü ələ almaq üçün meydançıda mübarizə aparacaq. Murad Muradov. Zirənin 44 halı var idi ikinci pillədə. Qərarlaşmışdı. Gəlin bu hücumu. Baxaq Əhləman. Və hakim 11 metrlik cərmə zərbəsi təyin edir. İndi Zirəlilərin əlində əla bir imkan var ki hesabı öz xeyirlərə dəyişsinlər. Qaydanı pozan futbolçuya hakim sarı vərəqə göstərir. Penaltini Fərid Cabbarlı komandanın kapitanı yerinə yetirəcək. Hüseyin Heybətli ilk hissədə də əla çıxışları da yadda qaldı. Görək bu dəfə penaltinin qarşısını kəsə biləcəkmi? Kapitan Fərid Cabbarlı və hakimdən də işarə gəlir. İzləyirik. Zərbə və 2-1 Fərid və
Hüseyin. Fərid topu ters istiqamətə göndərir. Cərimə zərbəsindən Səbail futbolçuları topu oyuna daxil edəcək. Nihat Abbasov məhsullar ötürmənin sahibidir. Görək növbət dəfə məhsullar ötürməklə yadda qala biləcəkmi? Hakim Nəriman Ağayev onun işarəsini gözləyirik və işarə gəldi. Birbaşa qapı istiqamətindən Murad Muradov topu uzaqlaşdırır. İzrəllər əks hücum qurmaq üçün əla bir imkan qazandılar, amma Əbdülhəsən Məhmədov yerdə qalır. Nicat Kərimov ona qarşı qaydanı pozur. İzrəllər üstünlüyü bir qədər də artıra bilərdilər. Azərkeşlər indi hakimin bu qərarından narazıdırlar. Hər halda qərar dəyişməyəcək. Hakim kifayət xəbərdarlıqla kifayətləndi. Kapitan Fərid Cabbarlı topu irəli göndərdi. Qapçı və az qala hər şey Hüseyin Heybətli üçün yaxşı qurtarır bu episodda. Nicat Kərimov ötürmə, Natiq Məmmədov sonradan meydançaya daxil oldu. Və hakim davam idi. İmran Süleymanzadə indi qayda pozuldu. İlkin Hacıyev və ikinci sarı vərəqəni görür və Səbail bundan sonraki dəqiqələrdə bir nəfər azlıqda qalır. Hakim bilirik ki, mən sənə xəbərdarlıq etmişdim. Bir daha qaydanı pozarsan ikinci sarı vərəqəni göstərəcəm və Səbail 10 nəfərlə qalır. Altdan top oyuna daxil edilir. Əbdülhəsən Məmmədov ötürmə, daha bir zərbə və 3-1 Əhliman Süleymanzadə topu qapıdan keçirir. Özünə məxsus qol sevinci yaşır Əbdülhəsən Məmmədov. İkinci hissədə meydançaya daxil olaraq mən deyərdim ki, oyunun taleyini dəyişir. Səbail ilk hissəni 1-0 hesabı ilə öndə tamamlamışdı və ikinci hissədə meydan sahibləri 3 qol vuraraq hesabı öz xeyirlərini dəyişirlər. Nihat Abbasov ötürmə. İrəliyə doğru ötürmənin şahidi olur Əbdülhəsən Məmmədov. Ötürmə Rail Bəşirov. İçəriyə doğru ötürmə, başlı qapıya zərbə. Qapıçı Natiq Məmmədov. Natiq Məmmədov sürətlə irəliyir ötürməsini də və ma hakim oyundan kənar vəziyyət qeydə almışdı o episodda. Cərimə zərbəsi Səbail yerinə yetirir. Küncdən zərbə ilə qonaq komanda topu oyuna daxil edəcək. Nihat Abbasov dərhal topu oyuna daxil edir. Yedən zirəllər topu uzaqlaşdırırlar və növbət dəfə bu dəfə əksizum qurmaq onlarda alınmır. Ötürmə Rail Bəşirov. Rail Bəşirov ilə Bəşirov onun qarşısında sürəti hesabı rəqibini geridə qoydu. İçəriyə doğrultmə, qapıcı topu qaytarır. Daha bir zərbə Əbdülhəsən Məmmədov topu qapıdan keçirir. 4-1 Zirəllər hesabı bir qədər də artırırlar bu episodda. Artıq əlavə olunmuş dəqiqələrdə başa çatıb mərkəzdən Səbail topu oyuna daxil edir. Beləliklə Nəriman Ağayev final fitini səsləndirir. Zirəllər 4-1 hesabı ilə qələbə qazanırlar.
Hörmətli futbol azarkeşləri hər iki komandaya gözəl oyuna görə təşəkkür edirəm, amma rubrikaya sadiq qalaraq bir nəfəri meydanın ən yaxşısı seçirəm. Bu da ekranlarda görürsünüz. Zirənin 17 nömrəli oyuncusu Əbdülhəsən Məmmədovdur. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.